Bugün Belarusun paytaxtı Minskdə 2-ci Avropa oyunları başlayıb. Təməli Azərbaycan paytaxtında qoyulan yarışlarda qitənin 50 ölkəsindən 4000-dən çox atlet mükafatlar uğrunda mübarizə aparacaq. Ölkəmizə Avropa oyunlarında 82 idmançı təmsil edəcək. Azərbaycan atletləri atıcılıq, boks, badminton, judo, güləş, gimnastika, kamandan ox atma, velosiped idmanı, kanoe, karate və sambo idman növləri üzrə qüvvələrini sınayacaqlar. 2-ci Avropa oyunlarının yarışları 15 idman növü üzrə keçirilir. İdmançılar 199 dəst medal uğrunda mübarizə aparacaq. Minsk oyunlarının 8 yarışı 2020-ci il Tokyo Yay Olimpiya oyunlarına lisensiya xarakterlidir. Minskdəki Dinamo Milli Olimpiya stadionunda təşkil olunan yarışların açılış mərasimi Bakı vaxtı ilə saat 23-də başlanacaq. Xatırladaq ki, 2-ci Avropa oyunlarının ölkəmizdə eksklüziv yayım hüququ Azərbaycan televiziyası və İdman Azərbaycan telekanalına məxsusdur.